Muğtari Respublikada təhsilin inkişafı istiqamətində mühüm işlər görülür. Yeni təhsil müəssisələri inşa edilir, ucqar yaşayış məntəqələrindəki kiçik kontingentli məktəblər müasir tipli binalarla əvəz edilir, maddi tədris bazası möhkəmləndirilir. Statistikaya nəzər salsaq görərik ki, müstəqillik illərində Muxtari Respublikada 200-dən çox təhsil müəssisəsi müasir standartlara cavab verəcək şəkildə tikilib və ya yenidən qurulub. Hazırda 17 təhsil ocağında da bu istiqamətdə işlər görülür. Naxçıvan şəhərində kimya və bioloji Qəteməllü liseyi, 8 nömrəli Körpələr evi uşaq bağçası, Şəru rayonunda Alışar, Həmzəli, Vərməzər kənd tamorta məktəbləri, Babək rayonunda Nehrəm qəsəbə 3 nömrəli Sirab, Vayxır kənd tamorta məktəbləri, Ordubat rayonunda Pəzməri, Xanağa, Umus, Cələki və Azadkənd tamorta məktəbləri, o cümlədən Babək və Şahbuz rayonlarında yerləşən məktəbdən kənar tərbiyə müəssəələrinin inşası davam etdirilir. Bu təhsil müəssəələrinin hər biri müasir tədris vəsaitləri və informasiya texnologiy ucaları ilə təmin ediləcək. Məktəblərdə stim kabinetləri yaradılacaq, müasir kompüterlər, elektron lövhələr quraşdırılacaq. Yeni texnologiyaların tətbiqi həm tədris prosesinin keyfiyyətinin yüksəldilməsinə, həm də şagirdlərə informasiya kommunikasiya texnologiyalarının mənimsədilməsinə öz töhfəsini verəcək. Şagirdlər stim kabinetlərinin imkanlarından istifadə edərək gələcəyin xüsusi qabiliyyət və istedada malik, yaradıcı, yenilikçi, təşəbbüskâr şəxsiyyəti kimi formalaşacaqlar. Ona da qeyd edək ki, Muxtar Respublikada sindən bağlı həyata keçirilən tədbirlərin real nəticələridir ki, məktəblər təhsil göstəricilərinin yüksək olması ilə fərqlənir. 2021-2022-ci tədris ilində ümumi təhsil məktəblərini tam orta təhsil bazasından bitirən məzunlardan 19-u qızıl, 22-ci gümüş nişana, 64-ü fərqlənmə attestatına, ümumi orta təhsil bazasından isə 55-i fərqlənmə attestatına layiq görülüb. Buraxılış və qəbul imtahanlarının nəticələrinə əsasən ali təhsil müəssisələrinə sənəd verən abituriyentlərin 1573 Xoşdur. 56 faizi 200 baldan yuxarı nəticə göstərib. Muxtar respublika üzrə 254 məzun 500-dən yuxarı bal toplayıb. Stim Təlim-Tədris Mərkəzinin distant təhsil mərkəzinin də tikintisi davam edir. Stim Təlim-Tədris Mərkəzi Naxçıvan Muxtar Respublikası Ali Məclis Sədrinin Naxçıvan Muxtar Respublikasında Stim təhsil metodunun tətbiqi ilə bağlı tədbirlər haqqında 2021-ci il 7 iyun tarixli sərəncamına uyğun olaraq Təhsil Nazirliyinin tabeliyində yaradılır. Mərkəz muxtar respublika təhsilinə mühüm töhfə olacaq. Stand təhsil mərkəzi isə 2021-2025-ci illərdə Naxçıvan Muxtar Respublikasında sağlamlıq imkanları məhdud uşaqların təhsili və reabilitasiyası üzrə dövlət proqramının icrası ilə əlaqədar Naxçıvan şəhər 2 nömrəli tamorta məktəbdə yaradılır. Mərkəz sağlamlıq imkanları məhdud uşaqların təhsil imkanlarının artırılmasında mühüm rol oynayacaq. Mədnarəhimli, Şövqət Kərimli xəbərlər.